Qardaş Türkiyədə 53.537 nəfərin həyatını itirməsinə, 107.213 nəfərin xəsarət almasına səbəb olan dağıdıcı zəlzələlərdən bir il ötür. Bir neçə saat ara ilə 7.7 və 7.6 bal gücündə qeyd alınan yeraltı təkanlar mərkəzi Kahramanmaraş olmaqla 11 vilayətdə hiss olundu. Yeraltı təkanlar 39 minə yaxın binanı yerlə bir etdi, elə bu səbəbdən də əsrin fəlakəti adlandırıldı. Təbii fəlakət zamanı həyatını itirənlər arasında böyük ümidlərlə Türkiyədə təhsil alan 4 Azərbaycanlı tələbə də oldu. Qardaş Türkiyədə baş vermiş dəhşətli zəlzələnin ilk saatlarından etibarən Azərbaycanlı xilas edicilər zəlzələ bölgəsinə ezam olundu. Azərbaycan dövləti və xalqı qardaş ölkəyə həm maddi, həm də mənəvi dəstəyini yenə əsirgəmədi. Aradan bir il ötsə də təbii ki, yaralar sağalmayıb, həyatını itirənlərin yoxluğu onların ailə üzvləri üçün, bütün Türkiyə üçün dözülməz dərddir. Ölkənin dörd bir yanında vətəndaşlar küçələrdə gecələyərək təbii fəlakət qurbanlarının xatirəsini yad edib, onların ruhuna dualar oxuyub.